Abşeron rayonunda komendant postundan külli miqdarda heroin keçirmək istəyən şəxs saxlanılıb. Akşam saatlerinde Xırdalan şəhərində qurulan komendant postlarından birində Bakı şəhər sakini Ramin Babayev Abşeron rayon polis idarəsində əməkdaşlar tərəfindən həbs edilib. Araşdırma zamanı onun üzərində elektron tərəzinin olması polis əməkdaşlarında ciddi şübhələr yaradıb. Bu səbəbdən Ramin Babayevin sərnişin kimi əyləşdiyi avtomobildə olan çantasına baxış keçirilib. Həmin çantadan 1 kilogram 200 gram yüksək təsir edici xasiyyəyə malik narkotik vasitə olan heroin və 35 grama yaxın psixotrop maddə olan metamfetamin aşkar olunaraq götürülüb. Ramin Babayev ifadəsində şəxsiyyəti məlum olmayan xarici ölkələrdən birinin vətəndaşı ilə sosial şəbəkələrdə tanış olduğunu və onun ölkəmizə göndərdiyi narkotik vasitələri satmaq məqsədi ilə əldə etdiyini etiraf edib. Soruşdular, bəs bu nədir? Üstündə başqa bir şey var. Mən də heç bir şey demədən Abşeron rayon polis əməkdaşlarına təqdim elədim. Başqa bir çantamda, böyük çantada şey var idi. Narkotik vasitə, heroin var idi. Onu İranlı göndərmişdi. Göndərmişdi, saxlayacaq, mən kimə deyərəmsə, aparı deyərəmsə, aparıb atarsanlara. Faktla bağlı cinayet məcəlləsinin müvafiq maddəsi ilə cinayet işi başlanılıb, adı çəkilən şəxs tutularaq istintaqa təqdim olunub. Cinayet işi üzrə zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.